Ermənistanda hökumət kilsə qarşı durması daxili ictimai siyasi vəziyyəti daha da gərginləşdirir. Milli Təhlükəsizlik Xidmətinin əməkdaşları Eçmiədzində bütün ermənilərin Katolikosu 2-ci Qaregin iqamətgahına daxil olmağa cəhd edib. Bu zaman din xadimləri onlara mane olmağa çalışıb. Nəticədə Milli Təhlükəsizlik Xidmətinin əməkdaşları və keşişlər arasında dava düşüb. Hadisəyə 2-ci Qareginin şərhi isə belə olub. Erməni kilsəsində axtarışlar və Mikayel Ajapyanın saxlanılması ilə bağlı atılacaq addımlarla əlaqədar müvafiq qərarlar verəcəyik. Arxiyepiskop indi vəkilimizlə gedəcək. Biz keşişlərin iclasının keçirildiyi iqamətgaha qayıdacaq. Müzakirə aparıb qərar qəbul edəcəyik. Arxiyepiskopun hələ də Eçmiədzində bütün ermənilərin Katolikosunun iqamətgahında olduğunu bildirən hüquq mühafizə orqanları onun saxlanılmasını təksib etsə də, hər vəchlər suallardan yayınmağa çalışır. Nə üçün siz kütləvi informasiya vasitələrinin nümayəndələrinə işləməyə maneçilik törədirsiniz? Bu biabırçılıqdır. İqamətgahda etiraz aksiyası keçirən din xadimləri hakimiyyətin kilsəyə hörmətsizlik nümayiş etdirdiyini bildirir. Buna paralel olaraq əraziyə cəlb edilən təhlükəsizlik qüvvələrinin sayı artırılır. Ermənistanda son vaxtlar davam edən proseslər həm də bir mövzunu gündəmə gətirir. İnsan hüquq və azadlıqları. Bu proses dünyada insan haqlarının dırnaqarası təbliğatı ilə məşğul olan dairələr və demokratiya imitasiyası ilə xalq qazanmağa çalışan rəsmi İrəvan üçün sınaq kimi də xarakterize olunmalıdır. Natiq Şarzadə, ASTV Xəbər.